Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Elgizlə izlə əyə çıxmağın qiyməti. Məbləğ açıqlandı, aparıcı Elgiz Əkbər verilişinə qatılmaq üçün müğənnilərdən istənilən reklam qiymətini açıqlayıb. Bakupost az xəbər verir ki, o bu barədə öz verilişində bildirib. Elgiz Əkbər deyib ki, proqramına qatılanlar 2000 manat ödəməlidir. Konversiyadır, bizdə də var Elgizlə izləyədə reklam olmaq istəyən 2000 manat ödəməlidir. Heç 1999 manat da olmaz, deyə Elgiz vurğulayıb.